4 ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Sorurdu balam hanı hər cəbhədən gələndən. Ondan xəbər gəlməyir, xəbər gəlir öləndən. Yerə mi batdı oğlum, göyə mi çıxdı oğlum? Bəlkə mən yanılmışam, əzəldən yoxdur oğlum. El bilir, uşaqlıqdan ona xələf olmayıb. Ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki, yazmır anaya bircə kağız? Oğul, oğul deməkdən qabar oldu dil, ağız. Qəlbindəki bu yara təzə idi, bu ilki idi. Onu bu hala salan nübarıydı, ilki idi. Qalxırdı yatağından dan yeri söküləndə. Hər qapı açılanda, hər qapı döyüləndə dikilirdi ananın gözləri bir nöqtəyə. Sevinirdi, oğlumdan bəlkə məktub var deyə. 4 ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Tanımayan tapılmaz məhəllədə paçtalyonu. Hamı istərdi onu, hamı sevərdi onu. Onu tanıyırdılar adamlar addımından. Bir bayramda çantası dolu gəldiyi zaman. Anaya şad xəbərlər gətirmişdi vaxtilə. İndi kağız almayan ana gələrək dilə, söylədi paçtalyona bir neçə acı kəlmə. Məktub olmasa bir də sən bu həyətə gəlmə. Paçtalyon söz demədi, dilsiz dayanıb durdu. Elə bil dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib dayandı xeyli dalğın. Sinəsini ötürüb sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə, ananın haqqı vardı. Geniş dünya oğulsuz onun qəlbinə dardı. 4 ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Günlər keçdi, paçtalyon bu həyətə girmədi. Ana gözü ilə onu çox aradı, görmədi. Bütün həyətdəkilər öyrənmişdilər ona. Hamı dedi, görəsən nə oldu paçtalyona? Bu qoca paçtalyon da anaya bir dərd oldu. Yolunu gözləməkdən hər gün gözü 4 oldu. Heç olmasa paçtalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə, güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Sevincindən hamının pay düşürdü ona da. Ana düşündü, bəlkə qəlbini qırdım onun. Kim bilir nə gəlibdi başına paçtalyonun? Bəlkə onun da oğlu qanlı döyüşlərdədir.
Kim bilir, bəlkə o da mənimlə bir dərddədir. Xəstədir, baxan yoxdur bəlkə də paçtalyona. Evlərini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr ki əlimdən? Kaş ki o sözlər mənim çıxmayaydı dilimdən. Məktub gətirməsə də qoy gəlsin, görək onu. Sevir bir ana kimi bu dərdli ürək onu. Dərdli ananın artdı indi 1-ə 10 dərdi. Bir doğma oğul dərdi, bir də paçtalyon dərdi. Bir gün küçə qapısı açıldı çox sürətlə. Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər ki, paçtalyon əlində məktub gəlir. Elə bil caynağında qartal ov tutub gəlir. Aldılar bir qırpımda paçtalyonu dövrəyə. Məktub kimədir, söylə, niyə dinmirsən, niyə? Zilliyib gözlərini ananın gözlərinə, paçtalyon qanad taxdı öz şirin sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən, inciyən, məktub olmasa bir də bu evə gəlmə deyən, mərhəmətli, möhtərəm anayadır bu kağız. Hamı bir səslə dedi, gözlərin aydın, ay qız. Ana gözləri yaşlı, ətir saçdı dilindən. Tez öpdü paçtalyonun məktub verən əlindən. Ana gözləri yaşlı, ətir saçdı dilindən. Tez öpdü paçtalyonun məktub verən əlindən.